Hər vaxtınız xeyir olsun. Sabunçu rayon Yeni Romanı qəsəbəsində 3 sot torpaq sahəsində 2 mərtəbə 6 otaq həyət evi satılır. Mərtəbə arası monolit betondur, sənədi kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Fasadı qabançıq daşlarla üzlənib. Evin yanında eyni proyektdə bir ev də var. Qohum ailələr üçün uyğundur. Həyət qapısı jalüzi qapıdır. 2-3 maşın rahatlıqla daxil olur. İstilik sistemi də kombidir. Bura evin dəhlizi, yer isti poldur. Sol tərəfdə qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır. Hamam və sanitar qovşaq ikisi birlikdə aksesuarları quraşdırılıb. Bir otaq mətbəxdir. Dəhlizin sonunda sağda yerləşir. Və bura yataq otağı birinci mərtəbəyə aid. Qalxıq ikinci mərtəbəyə. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Sağ tərəfdə qonaq otağı yerləşir. Bir otaq, bu yataq otağından da eyvana çıxış var. Hamam və sanitar qovşaq ikinci mərtəbəyə aid. İkinci yataq otağı və üçüncü otaq. Qiyməti 190 min manat, sənədi kupçadır. Real alıcıya da indirim mümkündür.